Videoya keçməzdən əvvəl kanala abone olmağı və videonu bəyənməyi unutmayın. Ukraynada strateji məğlubiyyətə məhkum olan Kreml var gücü ilə Qarabağdan yapışır və nə yolla olursa olsun burada geniş miqyaslı qarşı durma törədib. Sonra bunu bəhanə edərək əlavə silahlı qüvvələr yeritməklə Azərbaycanda yerini bərkitməyə çalışır. 32-ci ildir ki, Azərbaycan Respublikasının Qarabağ iqtisadi rayonunun bir hissəsində Kremlin himayəsində bəslənən separatçı terrorçu rejimin başçısı Araik Arutyunyanın Putin rejimi rəhbərliyindən qəti göstərişlər aldığı bəlli olub. Moderator az xəbər verir ki, Raparak nəşrinin Qarabağdakı mənbələrindən əldə etdiyi məlumata görə Araik Arutyunyan bir neçə gün əvvəl bir sıra görüşlər keçirdiyi Moskvadan qayıdıb və artıq Xankəndindədir. Xəbərdə deyilir ki, baş separatçı öz yaxın çevrəsini toplayıb və istifa mövzusunun hələlik qapalı olduğunu, yaxın gələcəkdə seçkilərin olmayacağını bildirib. Araikə Moskvadan qəti göstəriş verilib ki, uzun və sərt müqavimətə hazır olmaq, atəşə atəşlə cavab vermək, təxribat cəhdlərinin qarşısını almaq və təxribatçıları məhv etmək, Artsaxın normal həyatını bərpa etmək, alternativ yolla yaşamağa başlamaq və təpədən dırnağa silahlanmaqla yaxınlaşan müharibəyə hazırlaşmaq lazımdır. Arutyunyan deyib ki, qarşımızda iki yol var, ya Qarabağı tərk etmək, ya da döyüşmək və lazım gələrsə, müstəqilliyimizi qorumaqla ölmək. Azərbaycanla inteqrasiya variantı isə istisnadır. Bu arada, Cohovurt qəzetinin yaydığı digər məlumata görə, 1988-ci ildən bəri Azərbaycana qarşı separatçı hərəkatda və hərbi əməliyyatlarda aparıcı figurlardan olmuş Qarabağdakı terrorçu qüvvələrin keçmiş komandanı, xüsusən 2020-ci il savaşından sonra orada arzu olunmaz sayılan və Paşinyanın adamı hesab edilən Samvel Babayan yüksək ictimai siyasi aktivlik göstərməyə başlayıb. O, əhalinin müxtəlif təbəqələri ilə görüşlər keçirir. Hətta məktəblərdən birində kollektiv onunla görüşmək istəmədiyindən insident yaşanıb. Erməni nəşri hesab edir ki, Babayan seçkilərə hazırlaşır və bu yolla özünə elektorat toplamağa çalışır. Hətta ayrı-ayrı yaşayış məntəqələrində onun qərargahı kimi fəaliyyət göstərən ofisləri 3 aylıq icarəyə götürüb.